Qarabağ separatçıları Azərbaycana yönelik daha bir iftiraya el atıblar. Turkustan az bu barədə erməni mediasına istinadən xəbər verir. İddiaya görə Azərbaycan güya Xankəndi və digər ərazilərdəki erməni qadınların Avropa Komissiyasının rəhbəri Ursula von der Leyenə ünvanladığı onlayn petisiyanı bloklayaraq silə bilib. Sarsağın qadınları Sarsağın gələcəyi naminə qondarma vətəndaş təşəbbüsünün yaydığı məlumatda deyilir. Dekabrın 12-sində Sarsaqda 120 min erməninin blokadası ilə kifayətlənməyən azərbaycanlı təxribatçılar yanvarın 26-sında Change.org saytında dərc edilmiş onlayn petisiyaya keçidi bloklamaq və onu silmək yolunu tapıblar. Bu sərsəm petisiyanın müəllifləri iddia ediblər ki, müraciətdə Qarabağın blokadadan azad edilməsi xahiş əksini tapıbmış və güya bir sutkada 4000 nəfər imzalayıbmış. Beləliklə, indi də erməni separatçıları axçiləri döyüşə göndərir.